Bura Azərbaycandır. Bakı vaxtı ilə saat 10:00. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 10 buraxılışını Cavid Sadıqov təqdim edir. Salam, hər vaxtınız xeyir. Etibarlı xəbərin doğru ünvanı ASTV xəbərin saat 10 olan buraxılışına baxırsınız. Bugün Astanada Asiyada qarşılıqlı fəaliyyət və etimad tədbirləri üzrə müşavirənin 6-cı zirvə toplantısının plenar iclası keçirilir. Prezident İlham Əliyev tədbirdə iştirak edir. Dövlət və hökumət başçıları birgə foto çəkdirdilər. Tədbiri giriş sözü ilə Qazaxstan Prezidenti Kasım-Jomart Tokayev açdı. Prezident İlham Əliyev plenar iclasda çıxış etdi. Distinguished President of Kazakhstan Kasım-Jomart Tokayev, distinguished heads of state and government, ladies and gentlemen. First of all, I'd like to thank President of Kazakhstan Kasım-Jomart Tokayev for his invitation to the Sixth Sika Summit and for hospitality. During President Tokayev's recent successful official visit to Azerbaijan, we had fruitful discussions on current issues of the bilateral agenda. Azerbaijan supports the political and socio-economic reforms in Kazakhstan under the leadership of President Tokayev. Dear colleagues, as a result of the victory gained in the Second Karabakh War 2 years ago, Azerbaijan liberated its territories from occupation of Armenia, put an end to the 3-decades-long Karabakh conflict, ensure justice and itself enforce the implementation of the 4 UN Security Council resolutions adopted back in 1993, demanding unconditional withdrawal of Armenian forces from Azerbaijan's occupied territories. Our cities and villages, cultural and religious monuments, mosques, have been purposefully destroyed, desecrated, and plundered throughout almost 30-year occupation by Armenia. Even mosques were used as stables for keeping animals. Unfortunately, during 3 decades, we never heard any opposition from Armenian society to such vandalism. Vice versa, this destruction and Armenian vandals, war criminals, were even glorified and presented as heroes. Armenia committed systematic war crimes against Azerbaijani civilians and military personnel. Around 3,900 Azerbaijani citizens still remain missing since the First Karabakh War. Most of them have been tortured, killed, and buried in mass graves. This year, we discovered mass graves in 2 liberated villages. Armenia has to provide Azerbaijan with information about the fate of missing persons and exact location of mass graves. We demand this information for almost 2 years. But Armenian government refuses to share it with Azerbaijan, thus associating itself with criminal leaders of previous Armenian regimes. Azerbaijan is one of the most mine-contaminated countries in the world. According to initial estimation, during the times of occupation, Armenia planted more than 1 million landmines. During 2 years after the Second Karabakh War, more than 250 Azerbaijani citizens were killed or severely injured as a result of landmine explosions. International experts estimate that Azerbaijan needs nearly 30 years and $25 billion to solve the issues related to demining. Now, in parallel with mine clearance operations, Azerbaijan, with its own financial resources, undertakes a large-scale reconstruction works in the liberated areas. We have also begun the return process of the former internally displaced persons back to their native lands. The program called Great Return has started. Despite the resolution of the Karabakh conflict, Armenia continues its provocations at the border, the latest of which was committed this September.
Azerbaijani armed forces had to resolute counter action, had to take resolute counter action to repel the military provocation of Armenia. All responsibility for such provocations lies with the military political leadership of Armenia. Despite the three decades long suffering of more than 1 million of Azerbaijanis ethnically cleansed by Armenia from their native lands, despite unprecedented barbarism, destruction of hundreds of our cities, villages, Azerbaijan offered Armenia to sign a peace treaty based on mutual recognition of each other's territorial integrity. Dear colleagues, large-scale transportation infrastructure projects implemented by Azerbaijan transformed our country into one of the important international transportation and logistic hubs. In the first 9 months of 2022, the transit through Azerbaijan increased by nearly 65%. Azerbaijan makes significant contribution to the development of the east-west and north-south transportation corridors. Azerbaijan actively promotes the creation of the Zengezur corridor, which will be an integral part of the middle corridor. Since 2019, Azerbaijan is chairing, by unanimous decision of member states, the Non-Aligned Movement, the second largest international structure after the UN. Our chairmanship was unanimously prolonged for one more year until the end of 2023. We are making huge efforts to strengthen the solidarity within NAM and to increase the movement's political weight and global visibility. Azerbaijan actively promotes the idea of NAM's institutionalization. To this end, in this context, it is worth mentioning that NAM Parliamentarian Network and the NAM Youth Organization established by the initiative of Azerbaijan. We also suggested to convene next year a high-level meeting of the NAM member states to exchange views and formulate the position of the movement concerning the post-COVID-19 world. Thank you for your attention. Hörmətli tamaşaçılar, indi biz Astanaya bağlanırıq. Dövlət başçısı İlham Əliyevin səfəri ilə bağlı son məlumatları əməkdaşımız Ceyhun Vaqifoğlu çatdıracaq. Ceyhun, salam, buyurun, eşidirik sizi. Salam, sizi də, tamaşaçıları da yenidən Astanadan salamlayırıq. Bugün Qazaxıstan paytaxtı böyük bir mötəbər tədbirə Asiyada qarşılıqlı fəaliyyət və Etimad tədbirləri üzrə müşavirənin 6-cı, sayca 6-cı sammitini qəbul edir. Bu sammit bu formatda əməkdaşlığın yaradılmasının təşəbbüsünün 30 illiyinə həsr olunub. Bildiyiniz kimi artıq sammit işinə başlayıb və dövlət başçılarının çıxışları davam edir. Azərbaycan Prezidenti İlham Əliyev də sammitdə çıxış edib. Sammiti açan təşkilata sədrlik edən Qazaxıstanın dövlət başçısı Kasım Jomart Tokayev iştirakçıları salamlayaraq bugünkü sammitin, bugünkü zirvə toplantısının qarşısında duran vəzifələr haqqında danışdı. Onu da qeyd etmək istəyirəm ki, ümumiyyətlə, öz-özlüyündə bu təşkilat, bu forum Asiyada böyük bir regionda, böyük bir bölgədə təhlükəsizlik, sülh və sabitliyin bərqərar olması məqsədi ilə Asiya bölgəsi ölkələrinin əməkdaşlığını, qarşılıqlı fəaliyyətini təmzimləmək məqsədi ilə yaradılıb. Onu da qeyd edim ki, artıq bu müşavirənin tam hüquqlu bir beynəlxalq, böyük bir beynəlxalq təşkilata çevrilməsini məsələsi müzakirə olunur. Bugünə qədər bu müşavirənin iştirakçı dövlətlərinin sayı 27 idi. Bu iclasda artıq qərar qəbul olundu ki, Kuveyt dövləti tam hüquqlu üzv olur. Beləliklə, müşavirənin üzv ölkələrinin sayı 28-ə çatdı. Türkmənistana müşavirədə müşahidəçi ölkə statusu verildi. Sammit öz işini davam etdirir. Mən bir neçə sözlə müzakirə olunan məsələlər haqqında demək istərdim. Onu da deyim ki, sammitdə böyük maraq var. Bildiyiniz kimi 30-a yaxın ölkənin ancaq elə nümayəndə heyətlərinin bura təşrif buyurması öz-özlüyündə Astananın nə qədər iştirakçı dövlətləri, nə qədər nümayəndə heyətinin gəlməsi deməkdir. Jurnalistlər də öz yerində.
təşkilat çərçivəsində əməkdaşlığın genişləndirilməsi məsələləri arasında bir neçə vacib məqamlardan biri də deməli təşkilatın çərçivəsində maliyyə sammitində keçirilməsi məsələsi artıq gündəmdədir. Bundan başqa bəzi təşkilatın özünün statusunun daha da yüksəlməsi, qeyd etdiyim kimi beynəlxalq bir təşkilat statusu olan verilməsi haqqında müzakirələr gedir. Ola bilsin ki, bu sammitin yekunlarına dair bu cür qərarlar qəbul olundu. Bundan başqa 2024-cü ildə ekologiya problemləri üzrə yüksək səviyyəli konfransın keçirilməsi nəzərdə tutulur. Sammit öz işini davam etdirir. Biz xəbərlər, ATV xəbərin növbəti buraxılışlarında sammitin gedişatı haqqında yeni məlumat verməyə çalışacağıq. Bu saatı bizdən bu qədər. Buyurun, söz sizdədir. Çox sağ olun Ceyhun, ətraflı məlumat üçün təşəkkürlər. Davam edirik. Azərbaycan və Ermənistan arasında münaqişənin bitməsi, iqtisadi və kommunikasiya əlaqələrinin bərpası yolu ilə bölgədə uzunmüddətli sülh və sabitliyə nail olmaq üçün yeni imkanlar yaranıb. Xarici İşlər Naziri Ceyhun Bayramov, MDB Xarici İşlər Nazirləri Şurasının Astanada keçirilən iclasında çıxışı zamanı belə deyib. Zəngəzur dəhlizinin açılmasından sonra bölgənin əhəmiyyətinin artacağı diqqətə çatdırılıb. Nazir, azad olunmuş ərazilərdə Azərbaycan hökuməti tərəfindən həyata keçirilən genişmiqyaslı quruculuq işlərindən danışıb. Onu da diqqətə çatdırıb ki, Ermənistanın üç tərəfli bəyanatları tam icra etməməsi bölgədə sülh və sabitliyin təmin olunması səylərinə xələl gətirir. Azərbaycan münasibətlərin normallaşması və danışıqlar prosesinin irəli aparılması istiqamətində Ermənistan tərəfindən real addımların atılmasını gözləyir. 13 oktyabr 2020-ci il, Vətən müharibəsinin 17-ci günü. Həmin gün humanitar atəşkəs rejimini kobudcasına pozan Ermənistan silahlı qüvvələri müxtəlif istiqamətlərdən Goranboy, Tərtər, Ağcabədi və Ağdam rayonlarının ərazilərini intensiv atəşə tutdu. Bununla bərabər düşmən yenidən qruplaşma və yerdəyişmə apararaq cəbhənin bəzi istiqamətlərində kiçik qruplarla ordumuzun mövqelərinə baskın etməyə cəhd göstərdi. Buna cavab olaraq Azərbaycan ordusunun həyata keçirdiyi əməliyyatlar nəticəsində cəbhənin müxtəlif istiqamətlərində düşmənin xeyli sayda canlı qüvvəsi, 3 qrad qurğusu, 1 zenit raket kompleksi, 1 özü yeriyən zenit qurğusu, 2 piyadaların döyüş maşını, 1 zenit topu, 1 haubitsa topu, 3 pilotsuz uçuş aparatı və bir neçə avtomobil texnikası sıradan çıxarıldı. Ermənistan Silahlı Qüvvələrinin 5-ci dağıtıcı alayının müdafiə sahəsində mövqe tutan şəxsi heyəti məhv edildi. 1-ci motoatıcı alayın 1 bölüyə də canlı qüvvəsi pusquya salındı. Əsgəran istiqamətində hərəkət edən 4-cü motoatıcı alayın avtomobil texnikası kolonu və Ermənistanın Sisyan yaşayış məntəqəsi istiqamətindən işğal altındakı ərazilərimizə doğru hərəkət edən könüllülərdən ibarət bir qrupu atəş zərbəsi ilə məhv edildi. Cəbhənin bütün istiqamətlərində hər tərəfli üstünlüyə malik olan ordumuzun bölmələri oktyabrın 13-də düşməni sıxışdırmağa davam edirdi. Böyük zəfərə isə cəmi 27 gün qalırdı. Övladları sərhəddəki son toqquşmalar zamanı itkin düşən valideynlər Ermənistanda aksiyalarını davam etdirir. Etirazçılar İrəvan şəhərinin əsas giriş qapıları hesab edən cənub və şimal istiqamətində hərəkəti məhdudlaşdırıblar. Onlar hadisələrdən bir ay keçməsinə baxmayaraq, hələ də övladlarından xəbər almadıqlarını bildirirlər. Aksiya iştirakçıları 44 günlük müharibədə itkin düşən əsgərlərin valideynləri də qoşulub. Polis əraziyə əlavə qüvvələr göndərib. Etirazçılar deyiblər ki, ölkənin müdafiə naziri Suren Papikyan onlarla görüşməyə nə qədər aksiyaları davam etdirəcəklər. İştirakçılar digər əskər analarına övladlarınızı ordu sıralarına getməyə qoymayın deyə müraciət ediblər. Ukrayna böhranı getdikcə dərinləşir. Kiyev vilayəti yenidən hücuma məruz qalıb. Bu arada Birləşmiş Millətlər Təşkilatı Ukrayna ilə bağlı mühüm sənədin lehinə səs verib. BMT Baş Assambleyası səs çoxluğu ilə Rusiyanın Ukraynanın 4 ərazisini ilhaqını pisləyən qətnamə qəbul edib. Ukraynanın ərazi bütövlüyü, BMT nizamnaməsinin prinsiplərinin mühafizəsi sənədi Donetsk, Lugansk, Zaporojye və Xerson vilayətlərinin ərazilərində keçirilən referendumları tanımır. Vurğulanır ki, pseudo referendumların heç bir hüquqi qüvvəsi yoxdur və bu, regionların statusunda hər hansı dəyişiklik, o cümlədən Rusiyaya birləşdirilməsi üçün əsas ola bilməz. Qətnaməni 143 ölkənin nümayəndəsi dəstəkləyib. 35-i bir tərəf qalıb. Daha 5 dövlət, Rusiya, Belarus, Suriya, Şimali Koreya və Nikaragua isə qətnamənin əleyhinə səs verib. Görüş Ukrayna və Albaniyanın təşəbbüsü ilə keçirilib.
Volodymyr Zelenski BMT'nin Ukrayna ile bağlı qətnaməsini alqışlayıb. O, BMT Baş Assambleyasının Ukraynanın ərazi bütövlüyünə dair qətnaməsinin lehinə səs verən dövlətlərə təşəkkür edib. Tarixi qətnaməni dəstəkləyən bütün 143 dövlətə təşəkkürlər. Dünya öz sözünü dedi. Rusiyanın ilhaq cəhdi əhəmiyyətsizdir və heç vaxt azad xalqlar tərəfindən tanınmayacaq. Ukrayna bütün torpaqlarını geri qaytaracaq, deyə Zelenski Twitter'da yazıb. Döyüşlərə gəlincə Kiyev vilayətində yaşayış məntəqələrindən biri Rusiya qoşunlarının hücumuna məruz qalıb. Bu barədə yerli icra orqanları məlumat yayıb. Yaşayış məntəqəsinin pilotsuz uçuş aparatı ilə vurulduğu ehtimal edilir. Hadisə yerinə xilas edicilər cəlb edilib. Sakinlərə sığınacaqlarda qalmaq tövsiyə olunub. Nikolayev vilayətinin isə raket hücumuna məruz qaldığı bildirilir. Mərmilərdən biri 5 mərtəbəli yaşayış binasının üzərinə düşüb. Hücum nəticəsində xəsarət alanların sayı dəqiqləşdirilir. Xavər Əliyeva, Könül Məmmədova, ASTV Xəbər. Şimali Koreya 2 uzağı mənzilli qanadlı raketin uğurla sınaqdan keçirdiyini elan edib. Raket 2000 km məsafəni təxminən 3 saata qət edib. Yaponiya, Cənubi Koreya və Amerika Birləşmiş Ştatları bu raket sınaqları barədə hər hansı bir məlumat yaymayıb. Şimali Koreyanın 2 raketi 2000 km məsafədən hədəfi dəqiqliklə vurub. Yeni raket sınaqları silahların döyüş effektivliyini və gücünün sonradan artırılması, xüsusən də bütün əməliyyat tətbiq sisteminin etibarlılığını və texniki təhlükəsini təsdiqləmək məqsədi daşıyıb. Heydər məscidində Məhəmməd Peyğəmbərin Mövlud gününə həsr olunan birlik və vəhdət tədbiri keçirilib. Şəhid ailələri və qazilərin də iştirak etdiyi mərasimin təşkilində əsas məqsəd İslam Peyğəmbəri haqqında insanlara daha çox məlumatlandırması olub. Çıxışlar zamanı Məhəmməd Peyğəmbərə 40 yaşında hansı çətin mərhələləri keçdikdən sonra Peyğəmbərliyin bəxş olunması, dini, sosial və siyasi həyatda oynadığı rol haqqında ətraflı məlumat verilib. Tədbirdə şəhidlərimizin ruhuna dualar oxunub, vəhdət namazı qılınıb. Onu görmədən sevdik, amma onu sevməyimizə bir səbəb var ki, o bu dünyaya göndərilmiş dahilərin dahisi idi. Onun yoluna getmək üçün biz əlimizdən gələn çabaları sərf eləyərik və bu çabalardan digərlərində xəbər olsun deyə və bir nəbzə də olsa insanlığa, xalqımıza, müsəlmanlara onun həyat yolundan işıqlar sala biliriksə, biz özümüzü bəxtiyar hiss eləyərik. Bu mövlud münasibəti ilə bütün ümməti Muhammədi və eyni zamanda da Azərbaycan xalqını təbrik edirəm. Həqiqətən Allah Rəsulü sallallahu aleyhi və aleyhi və səlləmin dünyaya gəlişi ümmət üçün, müsəlmanlıq üçün, insanlıq üçün bir dirilişdir, bir vəhdətdir, bir birlikdir. Və biz də bugünkü tədbirimizin adını birlik və vəhdət tədbiri qoyduq Allah Rəsulunun mövludu münasibəti ilə. Hörmətli tamaşaçılar, bu saat olan son xəbərləri təqdim etdi. Növbəti buraxılışımızda daha hansı mövzular gündəmdə olacaq? Bu barədə ASTV Xəbərin xəbər mərkəzindən bizimlə birbaşa bağlantıda olan həmkarımız Səkinə Bababayeva məlumat verəcək. Səkinə, salam, buyurun, söz sizdə, eşidirik sizi. Cavid, salam, sabahınız xeyir olsun. Bəli, sizin də qeyd etdiyiniz kimi Telemekanın əsas xəbər mərkəzindən bugün olan əsas xəbər başlıqlarının anonsları diqqətinizə çatdıracağım. Günün mənzərəsi belədir. Məlumdur ki, Prezident İlham Əliyev Qırğızıstana dövlət səfərindən sonra ötən gün Qazaxıstana səfər etdi və bugün Astanada Asiyada qarşılıqlı fəaliyyət və etimad tədbirləri üzrə müşavirənin 6-cı zirvə toplantısının plenar iclası keçirilir. Ölkə başçısı da icrasında iştirak edir və bununla bağlı buraxılışımızın əvvəlində xəbər vermişdik. Səfərin gedişatı ilə bağlı anban gedişatını izləməyə çalışacaq və məlumatları ötürməyə çalışacaq. Canlı bağlantılarımız olacaq. Davam edirik. Ada Universitetində jurnalistlər üçün keçirilən təlimin bugün bağlanış mərasimi keçiriləcək. Ümumiyyətlə, təlimdə əldə olunan nəticələr nədən ibarət oldu? Bu təlim jurnalistlərə nələr qatdı və gələcəkdə təlimin keçirilməsi, yenidən seminarların, təlimlərin keçirilməsi nəzərdə tutulurmu? Bax, bu barədə məlumatı ASTV Xəbərin növbəti buraxılışlarından öyrənə biləcəksiniz. Veteranlar Təşkilatının
Respublikasının yaranmasının 35-ci il dönümüdür. 35 illik fəaliyyətlərini işıqlandırmağa çalışacağıq və bundan sonraki planlar, bundan sonraki hədəflər nədən ibarətdir? Bunu da ASTV xəbərdə öyrənə biləcəksiniz. Qarabağın dirçəlişində həmrəyliyin rolu adlı tədbir keçiriləcək Ali Neft Məktəbində və məqsəd təbii ki, gənclərin bu sahədə, bu istiqamətdə mariflənməsidir. Tədbirin də mahiyyəti və tədbirin gedişatı ilə bağlı məlumatları ASTV xəbərin növbəti buraxılışlarından öyrənə biləcəksiniz. Dünya gündəmi də həmişə olduğu kimi diqqətimizdədir, nəzərimizdədir. BMT Ukrayna ilə bağlı qətnaməni dəstəkləyib. Şimali Koreya növbəti raket sınağını həyata keçirib və digər xəbərlər də ASTV xəbərin növbəti buraxılışlarında sizi gözləyir. Həmişə olduğu kimi sosial məsələlər gündəmizdədir. Azərbaycan televiziyasına edilən müraciətlər hər zaman nəzərə alınır və əməkdaşlarımız tərəfindən bütün sosial problemlər araşdırılır, onların həlli istiqamətində işlər görülür, aidiyyatı qurumlar məlumatlandırılır və bugün də əməkdaşımız Niftullah Məmmədli Biləcəri qəsəbəsindəki kanalizasiya problemi ilə bağlı araşdırma edəcək və qurumların bu barədə fəaliyyətini bir növ gücləndirməyə çalışacaq və aidiyyatı qurumları bu barədə məlumatlandırılacaq. Ümid edirik ki, bu problem də əməkdaşımızın sayəsində öz həllini tapacaq. Daha sonra regionlarda baş verən bütün sosial məsələlər, bütün gündəm məsələləri diqqətimizdə olacaq. Gün boyunca anbaan bütün xəbərləri izləməyə çalışacaq. ASTV xəbərin növbəti buraxılışlarında yeni xəbərlərlə, yeni gündəmlə qarşınızda olacaq. Hələlik isə çatdıracaqlarımız bunlardan ibarət idi. Cavid, buyur, söz yenidən sizdə. Çox sağ ol, Səkinə, ətrafın məlumat üçün təşəkkürlər. Hörmətli tamaşaçılar, bu saat olan xəbərlərimiz bunlar idi. Saat 10:30-da gün başladı verilişini izləməyi unutmayın. ASTV xəbərin saat 12 olan buraxılışında görüşənə dək salamat qalın.